Əgər bir şəxs araşdırmaq imkanı var, Quran oxuya bilər, hədis kitabı oxuya bilər və yaxud da əlinin altında internet var, hər cür şəraiti var, lakin araşdırmır, oxumur. Belə şəxslərə cahil üzürdümü? Və yaxud da gecə internetdə mənası işlərlə məşğuldur. Yəni, İslam maraqlanmır, lakin özünü İslama nisbət edir. Belə insana cahil üzürdür. Yəni, biz deyirik ki, küfrün növlərindən biri də əraltdır. Küfrul əralt. Üz döndərmək küfrü. Aydındır. Küfrün növlərindən biri də qardaşlar, küfrul əralt. Necə alimlər deyib, üz döndərmək küfrü. Üz döndərmək küfrü də, yəni insan görürsən, bacarığı var, qabiliyyəti də var, qüvvəti də çatır. Və heç yerə getməyə ehtiyac yoxdur. Məscid məhəlləsindədir. Hər gün eşidir. Televizorda, radiolarda. Misal üçün yaşayır Saudiyədə. Mədinədə ya, Məkkədə yaşayır. Gündə tohid. Gündə tohidə çağırırlar. Allah, yəni tək Allahlığa, filan, filan. Allaha şərik qoşmaq olmaz. Eşidir, görür, heç bir mane yoxdur. Bu adama cahilliyi üzürlü deyil, qardaşlar. Onda artıq qufur, yaraqdır, yəni bu üz döndərib. Bu, necə buna deyə bilərik ki, bu üzürlüdür? Bilməyib, cahildir. Sən hər şey bilirsən, hər şey eşidirsən, hər şey görürsən, sən qəbul etmirsən, üz döndərmirsən. Gidib maraqlanmaq istəmirsən. Bu tam başqa şeydir. Biz deyəndə ki, cahili üzürlüdür, yəni şirk üzürlüdür. Həqiqətən ki, o insan bilməyib, çatmayıb ona ki, bu şirkdir. Bilməməzliyindən şirk edib, yazıq. Biz bundan danışırıq. Məsələn, kufrul əraq, yəni o insan dinədə sağı, solu, qabağı, arxası, hara baxır tohiddir. Və gedir Allahdan qeyrisini çağırır, yəni o orada biraz, yəni orada üzr axtarmaq çətindir, üzr yoxdur orada. Aydındır, yəni üzr burada yox. Üzr biz yenə deyirik qardaşlar, üzr o insanlara ki, o insan bilmir həqiqətən. Bilmir ki, Allahdan qeyrisini çağırmaq olmaz, şirk etmək olmaz, elə bilir dindir. Deyən də olmayıb buna ki, ay qardaş, bəs bunu eləmə, bu şirkdir. Həqiqətən bu insanlar üzürdür. Yəni, üzür bilməyən insanlardır. O artıq bilməyən sayılmır. O, üz döndərən sayılır. Bu, haqqdan üz döndərir. Heç haqqa meyil belə etmir. Maraqlanmır da, üz döndərir. Aydındır, lakin biz görürük ki, bugün bizdə əksər müsəlmanların halı belə deyil. Belə deyil, qardaşlar. Əksər müsəlmanların halı, nəyəcə bizdə başqa ərəb ölkələrində, müsəlman ölkələrində müsəlmanların halı bu cür deyil. İslam dini başqa cür təbliğ olunur. Görürsən, sufili, əşarili, mətrudili Yəni, təbliğ olunur və müsəlmanlar tohidi lazımınca bilmirlər. Yəni, onlar görsən ki, cahillikləri var onların. Yəni, cahilliklərindən şirk və ya küfür edirlər. Allah-u Əlim.